Bəzi qardaşlara nəsihət edərkən onlar nəsihəti qəbul eləmirlər. Yəni sözün əsli mənasında yola verirlər. Yəni ki, və yaxud da ki, kobud cavab verirlər. Nəsihət etdikdə nəsihəti qəbul etməmək və yaxud da onu bir şəkillə təvil etmək və kobud cavab vermək bunların hamısı iman zəifliyinə meydana gəlir. Bunların hamısı iman zəifliyinə meydana gəlir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Ad-dinu nasiha. Ad-dinu nasiha. Ad-dinu nasiha. Dinimiz nəsihətdir. Dinimiz nəsihətdir. Və dinimiz nəsihətdir. Və bir müsəlmanın nəsihətə olan ehtiyacı yeməyə və içməyə olan ehtiyacından daha böyükdür. Və durum belə olarsa, qardaşlar, bir insan islah olunmağını istəyərsə, necə nəsihəti dəf edə bilər? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, mümin müminin güzgüsüdür. Ne demektir güzgüsüdür? Yani sənə eybini gösterendir, sənə tövsiyə eləyəndir. Müslüman budur. Ve ayrıca bir adam gelip sənə tövsiyə eləyirsə, o sənin xeyrini istəyib eləyir. Yoxsa sənə görə gəlib başını ağrıtmaz. Sənə görə gəlib vaxt ayırmaz. Bir adam sənə tövsiyə eləyirsə, sən ona gərək qulaq asasan. Müəyyən bahanelerle onu fırlatıb yola verməyəsən. Və yaxud ona elə göbut cavab verməyəsən ki, bir dəfə də o sənin yanına gəlməyir. Bunun əsl səbəbi kibirdir. Əsl nəsihəti dəf eləməyin səbəbi kibir və ucubdur, özünü bəyənməkdir. Bir insanda Allah uzaq eləsin müminlərdən, kibir olarsa, ucub, özünü bəyənmək olarsa, o insan çətin nəsihəti qəbul eləyər. Çox çətin nəsihəti qəbul eləyər və üstəlik də nəsihət olunduğu zaman onu dəf eləmək üçün müəyyən hilələr işlədər. Məsələ, sən onunla danışdığın zaman başlayar sağa baxmağa, sola baxmağa, sənə əhəmiyyət verməməyə ki, sən danışıb-danışıb yorulub çıxıb gedəsən. Və yaxud da sən danışdığın zaman sözünü kəsə-kəsə duraq, sənə imkan verməyə ki, ona nəsihət eləyəsən. Və yaxud da sən nəsihət etmək istədiyin məsələlərdə hiss eləsə ki, sən nəsihət edəcəksən, səni qabaqlayır, hə? Və o məsələdə özünə bəraat qazandırır ki, hətta sən ona nəsihət etməyəsən. Və yaxud da o adam sənlə oturmağa əslində daralır, istəmir sənlə oturub dursun. Və yaxud da o sən ona nəsihət etmək əsnasında bütün sənin başını qatır, başqa yerlərə çıxır, səni yayındırmağa çalışır ki, hətta belə etməyəsən. Və nəsihətini sənin bir adamda kibir olarsa, özünü bəyənmək olarsa, sənin nəsihətini dəf eləmək üçün heç bir yol tapa bilməsə, bunların heç birini keçirə bilməsə, həyata keçirə bilməsə, onda o zaman sərt bir cavab verir ki, sən bir daha onun yanına gedib nəsihət edirsən. Sizə bir misal çəkim. Bir nəfərin yanına gedir, bir nəfər cəmaat namazına gəlməsini tövsiyə eləyir. Yəni, bir müsəlman məscid lap evinin yanında olduğu halda gəlib cəmaat namazı qılmır. Bir gün keçər, iki gün keçər, üç gün keçər, gəlmir. Səbəb nədir? Dünyavi işlə məşğuldur, ya yatır, ya başqa bir şeylərlə məşğuldur. Bir qardaş da gedir ona tövsiyə eləyir ki, gəl qardaşım, əzəni eşidirsən, ağızla verilər normal əzəni eşidirsən və burada 5 vaxt namaz qılınır, əzən olunur və heç bir mane də yoxdur. İndi siz baxın, bu adamda kibir varsa, ucub varsa, bu yolların hamısını istifadə eləyəcək ki, hətta bunu dəf eləsin. Hətta görsə ki, qarşısındakı şəriətdən yaxşı bilmir, bəlkə də dəlillərdən istifadə edər ki, bu bundan çəkinsin. Yəni, dəlilləri öz mənfəətinə, öz xeyrinə yozar. Bir misal, həmin misal isə çəkim, bir halı belə olan qardaşın yanına bir adam gedir, tövsiyə eləyir. Və deyir ki, bu qardaş savadlı, bir elmli bir qardaş deyil. Lakin bildiyi var ki, cəmaat namazını qılmaq vacibdir. Deyir, özü danışır mənə, deyir, getdim bu adamın yanına, dedim ki, gəl cəmaat namaz qılaq. Cəmaat namazını tərk eləmək olmaz. Deyir, mənə hədis gətirdi ki, sən bilmirsən. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, evlərinizi qəbir halına çevirməyin, orada namaz qılın. Ha, bu da susur, deyir, bax, mənə dəlil gətirdi. Özündən də üzr istəyir ki, mən bilmirdim və çıxır gəlir.
Şahid buradadır ki, möhtərəm qardaşlar, Rasulullah s.a.v. hədisi səhih hədisdir. Lakin Rasulullah bunu sünnə namazlarına deyil. Vacib olan namazlara deyil. Ona görə o qarşısındakini yayındırmaq üçün, fırlatmaq üçün, nəsiyyətini qəbul etməmək üçün hiss etsə ki, cahildir, bəlkə də özünü ağaç dəlil də gətirəcək. Yerində olmayan bir dəlil. Və yaxud da həmin bu formada ola bilsin, gedə israr eləyə, bu şeyi də eşitmişəm ki, bir qardaş bir qardaşı israr eləyib və ona çox göbutca cavab verərək özündən uzaqlaşdırılır. Necə? Deyəndə ki, gəl cəmaat namazı qıl, qalxıb deyib ki, Allah mənim yerimə səndən mi hesab çəkəcək? Get işinlə məşğul ol. Mənim özüm cavab verəcəm Allaha. Bu cür sən bir nəsiyyət elədiyin insandan cavab alsan, necə olar halın? Sənə təsir eləməzmi? Mənəviyyətinə sənə təsir etməzmi? Edər. Hamımıza edər. Çünki əslində qəlbində iman olan, iman kamilliyinə tərəf olan, kibirdən və özünü bəyənməkdən uzaq olan adam bunu deməsi mümkün deyil. Çünki ən azından xatasını etiraf eləyər və sənə deyər ki, mənim islahım üçün dua elə. Ona görə müminin sifətindən deyil, nəsiyyəti dəf eləmək. Nəsiyyəti qəbul etməmək üçün hilə işlətmək. Və yaxud da nəsiyyət edəni göbut cavab vermək. Bunların hamısı heç biri müminlərin sifətlərindən deyil. Əksinə, sənə nəsiyyət edən insana sən təşəkkür borçlusan. Təşəkkür borcudursan o insana. Rasulullah s.a.v. hədislərin birində deyir ki, müminin üzərində 6 haqqı var. Onlardan biri də İdəstan saha, əhədəkum, əxahu, fəliyən sahləhu. Bir qardaşınız sizdən nəsihət tələb eləyərsə, ona nəsihət edin. Nəsihət tələb eləyərsə, ona nəsihət edin. Ona görə, qardaşlar, bizim həm nəsihət etməyə, həm nəsihət olunmağa ehtiyacımız var. Elmdə və əməldə hansı səviyyəyə çatırsan çat, sən möhtacsan buna. Öyüdə ehtiyacın var. Hətta baxın, Rasulullah sallallahu aleyhi və səlləm bir gün Abdullah ibn Məsudu çağırır, deyir ki, sən Quran oxu, mən səni dinləyim. Abdullah ibn Məsud deyir ki, ya Rasulullah, Quran sənə nazil olub, mən sənə oxuyum bunu. Deyir ki, bəli, mən Quranı başqasından dinləmək istəyirəm. Allah Teala Quran-ı Kerimdə nə deyir, qardaşlar? Quran sizlər üçün bir öyüd nəsihətdir. Yəni, Rasulullah s.a.v. də həmçinin istəyir ki, başqasının dilindən eşitsin bu öyüd nəsihəti. Ona görə biz bu nəsihəti paylaşmalıyıq və daima köksümüzü, qəlbimizi açmalıyıq ki, həm nəsihət olmaq, həm də nəsihət edək. Əksi təqdirdə biz ya kibirlərdən hesab olaraq, ya da özünü bəyənlərdən. Allah bizi hər iki pis sifətdən xilas eyləsin.